dostuma, dözəmmədim dostumun ahnaləsinə, dərd sərinə. Qarşıma qoyu vərə qələm aldım əlimə. Qəhər boğduqca məni dən verərək gözlərimə, onun çəkdiklərini çəkdi yavaş-yavaş nəzimə. Göz yaşlarım mürəkkəb oldu, kifrişləri yetdim qələm, əcəl apardı sonamı mən odlara yanan kərəm. Qəlbimdə qüssə kədər, ürəyimdə dərd vərəm, varlığım da ərşə çəkilir ağladıqca südəmə körpəm. Niyə belə yaratdı görən yaradan, dərdi mənə verdi ölümü ona, niyə bəxtimi, taleyimi bu cürə yazan, mənim də üstümdən qara çəkir, çatdırmır sona. Ya Rəbbim, oxu mən düz atdım, sən vurdun daşa, baxmadın gözümdən axan o qanlı yaşa. Ananı baladan ayrı bapardın, südəmər körpəni mən necə salım başa. Dət yüklənibdir mənə kədər də ki, dara çəkir, körpələr də sual verib, hey sorğu suala çəkir. Deyirlər, hanı bəs anamız, bizi qoyub nə tez getdi, cavab tapamıram suallara, can yanıb zəbanə çəkir. Sən yaşıl ağac idin, körpələrsə budaqların, vaxtsız vurdu xəzan səni, soldu sənin yarpaqların. Sığınmağa yer tapmır boynu bükük balaların, yeri göyü yandırır mənimsə ahuzarım. Ağlamaqdan kör olmuşam, nur qalmayıb gözlərimdə, danışdıqca hey çəkirəm mən adını sözlərimdə. Balamızın toy günüdür, amma kədər görünür gözlərində. Səndən xeyir duanı gözləyir özünün bu toy günündə. Sən yoxsa, mən verirəm xeyir duanı, qərblər yaman kədərlidir. Xoşbəxti yarzulayıram, üzlər isə heynəmlidir. Xoş günlər diliyirəm, ürəklər dəstəmlidir. Sən burada yoxsan deyin, hamı yaman dərd sərlidir. Bu dünyada niyə etdin sən sevinci kədərə qardaş, niyə bir evdə toy çalınır, o birisində tutulur yaz? İlahi, heç olmasa bu ahlara, nalələrə bir qulaq as, vaxtsız ayrıma inan anaları balalardan, gözlərdə qalmasın yaş. Niyə dərdimizi təzəliyib, bizə dərd verirsən dərd üstündən, birisini aparırsan, o birisinin yaş süzülür hey gözündən. Qəm qüssəyə batır qalan, kədər silinmir üzündən, danışdıqca qüssələnir, nalə qopur hər sözündən. Sən yoxsa, həmi ataya, həmi anaya, mevlatlara, ürəyimdə qaysaq qopur, qövr eləyir köhünə yara. Son beşimiz ağladıqca hey baxsıram onu bağrıma, ya Rəbbim, baş qaldırıb baxamıram bu kədərli baxışlara. Hər gün qəlbim inildir, boynumu bükürəm mən. Ah, nalələrə dözəmmirəm, diz qırılır çökürəm mən. Şam kimi əriyirəm, yavaş-yavaş sönürəm mən. Sənsizliyə dözəmmirəm, dəfələrlə ölürəm. Sən getdin, heç bilmədim mən neyliyim, bəlkə dünyamı dəyişim, bu canıma qəst edeyim. Bu ahlara, nalələrə dözəmmirəm, ayağım altda torpaq yanır, yanır, çoxdan ruhum çılcandan indi quru qəfəs qalır. Sənə oxşar körpəmizi alıram mən qucağıma, öpürəm, üz gözündən basıram onu bu canıma. Sənin iyini ondan alıram, qüvvət gəlir vücuduma, yavaş-yavaş düzəlirəm, qayıdıram öz halıma. Gəlirəm mən məzar üstə, ürəyimdə qüssə, kədər, bağlamışdır məni sənə, eşq, məhəbbət, nəcib hisslər, baxçamızda gül də açdı, bastırdığımız qızıl güllər, səndən sonra yoxdur daha bu güllərə su.
su tükenmez. Sensiz bu hayatta bir rahatlık tapmamışam. Ey ruhu revanım, yetim təşşaklar yok, yok. Mən özümdə qalmışam. Gündüzləri kaman kimin için inliyirəm. Geceleri hayalınla mən danışır, hayalını dinliyirəm. Dost tanışlar danlayırlar, hey deyirlər evlənginən. Bəsdir battın qəm qüssəyə bir qədər də sevincinən. Deyirəm, dağılıbdır xanimanım, tökülübdür alqanım. Başqası yamandır könülə, yanıb külə dönər canım. Ey sərv xuramanım, qəbrin sənin nurla dolsun. Candan çıxıb uçan ruhun, qoy həmişə şad olsun. Ulu Tanrım, səbir ver, qoyma cinan balaların rəngi solsun. Qoy mənim də üzüm gülsün, gözlərimdə yaş qurusun. Ey dostum, mən əsədəm, mənim də yaş süzülür gözlərimdən. Baxıram, hey yanıram, heç nə gəlmir bu əlimdən. Bədənimdə qanım donur, ürəyimsə şan-şan olur kədərimdən. Xeyirlə şər qardaş imiş biz bu dünyaya gələn.